Sosial şəbəkələrdə Naxçıvan mövzusu bu dəfə də rəngarəng olub. Bu günlərin ən çox müraciət olunan mövzusu isə Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyi olub. Ötən əsrin əvvəllərində böyük əzmkarlıqla muxtariyyət qazanan, bu mühüm zəruri statusu qoruyub saxlayan Naxçıvanlılar bu gündə muxtariyyətimizin 95 illik yubileyini böyük uğurlar və təntənə ilə qeyd edirlər. Təbii ki, bu yüksək əhval-ruhiyyə sosial şəbəkələrdə yansıyıb. Bir neçə gündür ki, şəbəkə istifadəçiləri Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyi ilə bağlı yüzlərlə paylaşımlar edib, foto və video materiallar yerləşdirib, minlərlə izləyici tərəfindən təbrik və şərhlər yazılıb. Ölkəmizdən kənarda yaşayan həmvətənlərimiz də muxtariyyətin 95 illiyi ilə bağlı sosial şəbəkələrdə yazı və müxtəlif fotolar paylaşıblar. Bunlardan bəzilərinə diqqət edək. Vaqif Fətullayev adlı Facebook istifadəçisi Naxçıvan Dövlət Televiziyasında yayımlanan Naxçıvanın 95-ci il dönümünə həsr olunmuş video materialı paylaşıb. Kamil Məhərrəmoğlu rəylər bölməsində bütün Naxçıvanlıları təbrik edərək Azərbaycanın müstəqilliyinə xidmət edən insanlara eşq olsun yazıb. Türkiyədə yaşayan soydaşımız Mənsur Nəcəfzadə adlı istifadəçi isə qeyd edib ki, təbriklər, yaşasın ata-baba torpaqlarımız. Həsən Həsənovun Muxtariyyət günü ilə bağlı paylaşımına nəzər yetirək. Bugün Qoca Şərqin qapısı sayılan Nur Peyğəmbərin vətəni, qədim Oğuz Türk yurdu, Azərbaycanımızın ayrılmaz bir hissəsi olan Naxçıvanın muxtariyyətinin 95 ili tamam olur. Şəhər salma ənənəsinin yaşı 5000 ildən artıq olan həmişə cavan Naxçıvan, muxtariyyətin mübarək. Onun bu münasibətlə paylaşdığı video materiala 4700-dən çox baxış olub, yüzlərlə istifadəçi bəyənib. Yazılan rəylərə nəzər yetirək. Fizzə Məmmədova, 95 yaşlı muxtariyyətin mübarək, doğma diyarım. Sədaqət Oğuzlu, təbriklər, düz deyiblər. Allı güllü Naxçıvanım, şirin dilli Naxçıvanım. Məhbubə Seyidli, 100 yaşını qeyd edək. Yurdumuz, varlığımız, Naxçıvanımız. Təbriklər. Yeganə Əliyeva, səndə tarixlərin yadigarı var. Havasına, suyuna, taşına, toprağına, bin can feda bir tek dostuma. Her köşesi cennetin, ezilir yerler için, bir başkadır benim memleketim. Ayda İbrahimova Səs İnformasiya Agentliyinin Naxçıvana ait yayımladığı video materialı paylaşıb. Ağdam rayonunda yaşayan Gülzadə Abdulova adlı istifadəçi həmin paylaşımın altında qeyd edib ki, Allı güllü Naxçıvanım, çox gözəldir, necə dəyişib. Yurdumun vüqarısan, solmayan baharısan. Yurdumun vüqarısan, solmayan baharısan. Sən Cəlilin Cavidin, Bəhruzun diyarısan. Naxçıvanın gənc istedadlarının olan tanınmış ifaçı Sərxan Bünyadzadə Azərbaycan televiziyasında Muxtar Respublikamızın 95 illiyinə həsr olunmuş efirdən qısa bir video material paylaşıb. Rəylərə nəzər yetirək. Müzəffər Zəfər, eşq olsun Sərxan. Bətulə Abbasova, əhsən. Ramizə Rəhimli, super. Allah Naxçıvanımızı var eləsin. Etibar Hacıyev, cənnət görmək istəyən Naxçıvana gəlsin. Ruqiyyə Əliyeva, çox möhtəşəm. Əbülfəz Rızayev, bravo Nəqşi Cahana. Murad Naxçıvanlı 85 adlı Instagram istifadəçisi uşaqlığımızın, gözəl günlərimizin keçdiyi gözəl şəhərim Naxçıvan, 95 yaşım mübarək olsun adlı video material paylaşıb və istifadəçilərin diqqətini çəkib. Naxçıvan Dünyası adlı istifadəçi də gözəl Naxçıvanımızın yaranmasından 95 il keçir, təbriklər adlı video material paylaşıb. Video materiala Instagram istifadəçilərindən biri yazıb, təbriklər, bir başqa gözəldir Naxçıvanımız. Aygün, təbriklər gözəl Naxçıvanımız. Sabirə Məmmədova, canım Naxçıvanım, təbriklər. Əli Nait, heyf o yerlərdən, indi qalmışam Sumqayıtda. Fidoş, təbriklər. Gün o gün olsun ki, 95 arxasınca sıfırlar düzülsün. Gülüm Həmidim adlı istifadəçisə qeyd edib ki, təbriklər, Nəqşi Cahanım əyilməz, vüqarlı, şanlı igidləri ilə hər zaman belə dillər əzbəri olub. Mahnılardan, dillərdən düşməyən, hər zaman belə, hər yerdə tanınıb, uluların ulusu olasan. Yeri gəlmişkən onu da qeyd edək ki, Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyi münasibəti ilə ölkənin televiziya, qəzet və internet portallarında silsilə verilişlər və xəbər sujetlərinə geniş yer verib.
Azərbaycan televiziyasının səhər musiqili informasiya proqramı bütövlükdə Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyinə həsr olunub. ASTV-də həmçinin 9 fevral münasibəti ilə bir neçə film də yayınlanıb. Azərbaycan Dövlət Radiosunda isə Naxçıvan Muxtar Respublikası 95 rubrikasında Naxçıvanın musiqi kollektivlərinin konsertinə yer verilib. Mədəniyyət kanalında, İctimai Televiziya, Lider Televiziyasında bu mövzuda müxtəlif veriliş və proqramlar təqdim edilib. Eyni zamanda ölkənin qəzet və internet portallarında da Naxçıvan Muxtar Respublikasının 95 illik yubileyi münasibəti ilə məqalələr, dərc olunub, foto və video materiallar yayınlanıb. Naxçıvan Sevənlər Bir Arada qrupunun da maraqlı paylaşımları diqqətimizdən yayınmadı. Qrupda bu dəfə Ordubad Qayğınağının fotosu paylaşılıb. Dadı ilə bir çoxlarımızın damağında iz qoyan Ordubad Qayğınağı Facebook istifadəçilərinin diqqətini çəkib. Seva Həsənova, Naxçıvanlar kimi qonaqpərvəri yoxdur. Fatimə-i Zəhra, bunu necə bişirirlər? Türkiyədən Cəmilə İncə isə yazıb. Dostlar, bu yeməyin adı nədir? Şəhriyar Əliyev, Ordubad Qayğınağı. Sözü gedən qrup digər bir paylaşımında Haçadağın fotosunu paylaşıb. Lətifə Qayıbova, təbiəti, havası, suyu, meyvəsi, dağı, daşı, bir sözlə hər tərəfli insanda xoşbəxtlik yaşadır. Allı güllü Naxçıvanım, şirin dilli Naxçıvanım. Məhəmməd Əbilov, gözəl diyar. Mehriban Əskərova, vətənin hər yeri gözəldir. İrina Əliyeva adlı Instagram istifadəçisi isə Xan Sarayının fotosunu paylaşıb və Naxçıvan həştəği ilə rus dilində bu qədim tarixi memarlıq abidəmiz barədə məlumat verib. Naxçıvan xanlarının sarayı. Bu tarix və memarlıq abidəsi 18-ci əsrə aiddir və Naxçıvan şəhərində yerləşir. 20-ci əsrin əvvəllərinə qədər şərq memarlıq üslubunda tikilmiş saray Naxçıvan xanlarının iqamətgahı idi. Sonuncu Naxçıvan xanı Ehsan xanın atası Kalbalı xan Kəngərli dövründə tikilib. Yüksələn günəş istiqamətində inşa edilən 2 mərtəbəli saray kompleksi möhtəşəm bir bina, hovuz, quyu və dekorativ bitkilərlə bəzənmiş sahədən ibarətdir. Sarayın pəncərələri şəbəkə üslubunda yaradılıb və bütün otaqların döşəmə və divarları qədim əşyalarla bəzənib. Almaz Qarabağ adlı istifadəçinin rəyinə diqqət edək. Necə də gözəl və əzəmətli, eyni zamanda xanın sarayı. Əhsən qədim Naxçıvanın memarlarına. Sosial şəbəkələrdə Naxçıvanımızın, eləcə də milli dəyərlərimizin aktiv təbliğatçılarından olan Anar Tağıyev adlı istifadəçi bu dəfə Ordubad paxlavasının fotosunu paylaşıb və qeyd edib ki, Naxçıvan mətbəxi öz zənginliyi, heyrətamiz dadı ilə seçilir. Ordubad paxlavasının Naxçıvan mətbəxində xüsusi yeri var. Paxlava dediyin təndirdə bişəcək. Naxçıvan məhsulları Muxtar Respublikadan kənarda da tanınır, sevilir və rəğbətlə qarşılanır. Xüsusilə paytaxt Bakı şəhərinin bir neçə bölgəsində Naxçıvan məhsullarının satışını təşkil edən həmyerlilərimiz bu məhsulları sosial şəbəkələr üzərindən də təbliğ etməyi unutmurlar. Bakıda Naxçıvan məhsulları adlı Facebook istifadəçisi Ordubad Alanasının fotoşəklini paylaşıb və bu paylaşım bir çox istifadəçilərinin diqqətini çəkib. Rəylərdən bəzilərinə diqqət yetirək. Zəminə, məhsullarınızı istifadə etdim, çox bəyəndim. İnşallah gələcəyik yenə. Gözəl vətənimin doğma dadını hiss etdik. Bizə bu təamları dadırdığınız üçün sizə təşəkkürlər. Murad səmimi dost. Mən ilk dəfədir eşidirəm, ona görə soruşdum ki, Alana nədir? Bakıda Naxçıvan məhsulları səhifəsi istifadəçisinin sualını cavablandırıb. Armud soyulur, içinə şəkər və cəviz ləpəsi yığılıb qurudulur. Olur Alana. Amil Abbasov, Alana da, satana da Allah xeyir versin. Ülvi Qurbanov, bunun adı Alanadır, əsas Ordubadda hazırlayırlar. Tur Gül Ayşə, maraqlıdır, sabah gəlim alım gərək. Naxçıvanla bağlı paylaşımlarını davam etdirən Azərbaycan Reallıqları adlı səhifə bu dəfə Əsabi Kəfin fotosunu paylaşıb. Elnarə Dadaşova, Ülvi Arzum, Nəzakət Tağıyeva, Müqəddəs Bir Yer, düz 4 dəfə orada olmuşam. Qapsi, salam əleyküm, Tunis Respublikasından yazıram. Azərbaycanla yoldaşlıq etməkdən qürur duyuram və Allahı sevirəm. Cabbar Mustafiyev, bu qalanın adı Qurani Kərimdə var. Orxan Orucov, Allah qismət eləsin, mən də bu müqəddəs məkanı ziyarət edim. Beko Bəyli, Allah qismət etsin, biz də gedək görək. Asiya Little Better adlı Facebook istifadəçisi Naxçıvanda olub və Polşadan olan turist buranın gəzməli, görməli yerlərinin fotosunu paylaşıb. Suzan Feyril, sən indi oradasan? Asiya Little Better, bir günlük ora getmişdim, maraqlı yerdir. Lara Colon, necə də gözəl və nə qədər soyuq.
Miami Darmakerti. Ora yeganə yerlərdəndir ki, mən getməmişəm və görməmişəm. Ümid edirəm ki, sən zövq almışsan. Vanda Malolipsa. Əsl qış. Shane Stewart McDonald. Bura haradır, soyuq yer kimi görünür. Debbie Lewis Williams adlı istifadəçi isə heyrətini belə ifadə edib. Çox maraqlı görünür. Bura haradır, sən indi haradasan? Göründüyü kimi, Naxçıvanın qış görüntüləri, qarlı mənzərələri də turistlərin xüsusi diqqətini cəlb edir. Qış aylarında tamam başqa bir aləm olan Naxçıvan təbiəti elə yerli sakinlərə də xüsusi zövq bəxş edir. Televiziyamızın YouTube səhifəsində yerləşdirilən Naxçıvanda qış turizmi Batabat adlı videoya olan maraq da bunu təsdiq edir. Hər fəsildə öz gözəlliyi ilə könülləri fəth edən Batabat haqqında maraqlı rəylər yazılıb. Rübabə Əliyeva, Naxçıvanım bütün fəsillərdə gözəldir. Yusif Əliyev, 4 mövsümü doya-doya yaşadığımız gözəl vətən. Səadət, mən bu torpağı çox-çox sevirəm. Bəlkə də dağların o üzü mənim Laçınımdır. Eynən bizim təbiət. Müslüm Tağıyev, canım Naxçıvan, nə qədər uzaq olsaq da, ana vətənimiz, unudulmazsan, hər fəslinlə gözəlsən, Naxçıvan. İlkin İbrahim, torpaq candır, hər dərdə dərmandır. İndi isə ötən günlərdə xarici ölkə mətbuatlarında Naxçıvanla bağlı verilən məlumatları qısaca nəzər salaq. Böyük Britaniyanın məşhur The Telegraph qəzeti öz internet səhifəsində dünyanın 25 əsrarəngiz guşəsinin siyahısını verib. Bu məkanlar sırasında Naxçıvan Muxtar Respublikası da var. Muxtar Respublika haqqında tanımadığımız Naxçıvan başlıqlı qısa məlumatda oxuculara "Siz Naxçıvan Muxtar Respublikası haqqında nəsə eşitmisinizmi?" deyə müraciət edən nüfuzlu qəzet turistləri Naxçıvana dəvət edib. Avropa ölkələri üçün nəzərdə tutulan onlayn turizm portalı olan itinari.com saytında Naxçıvan haqqında məlumat yerləşdirilib. Nilufər Məhəmməd Cəmil adlı istifadəçi Muxtar Respublikanın gəzməli və görməli yerlərinin fotolarını və video görüntülərini izləyicilərə təqdim edib. İki hissədən ibarət məqalədə əvvəlcə Əsabikəf ziyarətgahı, burada yaradılan rahat infrastruktur və insanların bu müqəddəs məkana olan marağı qeyd edilir. Müəllif yazının ikinci hissəsində Naxçıvanın ən çox diqqət çəkən yerlərindən biri kimi Batabatı təqdim edib. Özbəkistanın 3ildiz.uz portalında isə Naxçıvan yallısının Azərbaycanın musiqi mədəniyyətindəki yeri adlı geniş məqalə yerləşdirib. Rus dilində yazılan məqalədə Naxçıvan yallısının qədim tarixinə nəzər salınır, onun qədim tarixin, zəngin mədəniyyətin göstəricisi olduğu vurgulanır. Hörmətli tamaşaçılar və sosial şəbəkə istifadəçiləri. Naxçıvanın xarici ölkə mətbuatlarında və turistlərin səhifələrində təqdim olunması diyarımızın turizm potensialından, zəngin mədəniyyətinə, tarixinə və müasir inkişafına olan maraqdan xəbər verir. Doğma diyarımızı təbliğ etmək, bu gözəllikləri milyonlar arasında paylaşmaq hər birimizin borcudur. Siz də bu mənada aktiv olun ki, rubrikamızın növbəti sayında sizi də təqdim edək.